Assalamu alaykum Lizgiyar, gözəyin ona xirar xuray. Zaqə inşallah şəhid qarxada. Şəhid qəfu manad qarxada. Axba kitar şumuz şəhid xtan təbir qarxada inşallah habr kəzə söz informasiya guda. Qılağan ya bakala inşallah xeyirli jədə. Xeyirli səbəb jədə zoni tüni viri ya bakalna. Video düz payat a lapan qısancı da inşallah. Şəhid qaf şahid laha çəliyə. Bəz alimri şəhid qaf in səbəb düzgür oluz var biriz. Allah tini nimətar abri şahid xanım. Yəni abri akunu Allah tini nimətar. Ha qafin atan va qafi şəhid qaf. Yəni hadır şahid xanım. Allah tini nimətriz şahid xanım. Ha isa qənvamı sorma. Şəhid Allahdan imağana və Allah tərəqil qənva qəstiz lozu şəhid. Müsurmadis. İm ən vinəvə mərtəbəyə ən qıqa, ən vinəvə mərtəbəyə in niyyətli qəna bu. Səd lhujudu ki, bəs Qarabağ dəvədə qəcunur qəna bir şahid lhujudun. İnşallah, əgər müsurmayyata niyyət adan Allah dərəqil, Allah dədin xümübdəka, Allah cilar xümübdəka, fena dəvət fiz vata inşallah hamani dəvət fena juan cilar xüy bidikə dəvət yiz vata kafirikə hamani jəz vaya şəhid hadizni şəhid mərtəbə hadiz qəflujid inşallah şəhid lujid əgər musulmaya da Allah dal peyğəmbər al axirət axirət dal çalaq yata əbrz lujid şəhid inşallah ada cürbəcür şəhid arava Bara şəhidər, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyib, Əbrika xəbər gənəcəz. Əbrika nə bir kasad amı ki, sadladi lahanazıq ilal, qoydladi tanu xəstəlir ka qəna, yəni virus tika, kitin xəstəlir ka qəna, bir şəhid lujə da sorma deyiz. Batmişdən qənazı lujə da şəhid, qan qənazı lujə da şəhid, sel də batmişdən qənazı lujə da şəhid, yəni dişəldi, ayal xəzabərdə Eylə hadizini, yəni şəhid lojədə bədən harsa, ləbosa, çıqoldu, yəni qeylə bədəndə yaxanı, yaraxanı, qeylə hadizini lojədə şəhid. Nə çıqanıq olar, çıqanı hadı ki, nəkə muqala şəhid lojədə, vəhşi heyvandı, qasını qeylə hadiz şəhid lojədə. Juan mal qorumuşum, təkəməz qoliz qoydusu kafirsə, amma juan mal qorumuşsuna. Hadiz lujid şəhid. Juan can müdafiəyini bitikə qənaz lujid şəhid. Ali xüm bitikə qənaz lujid şəhid. Nək bir bur şəhid əbrini nə var ya? Kisar var ləzgiyar. Sə qanitsid nəfər şəhid kanı var. Zəz ha ait formati var. Sədaqət kənimə və Facebook çarça kanı malumat diz görə ha qan nəfər var. Mad ədə kilik dluz var. Şairdi, bayetdi. Allah Allah'ın rızı xuray. Zə inşallah səsət gəldə dvarar. Hinayətə. Nümrə yəni vəri ikran dal. Haqqatda. Yəni qart nümrəni var, mütidni var. Naz kömək izqaz da. Ana nümrə var. Zəng nə? Ləzgər. Zəng kitar uyar. Çözüz. Hini var. Hinalım uz var. Hini var dikol. Qart nümrə və da, yəni, hi bankiya, bur-buri hədəvə məlumat qaçuna, həbriz kümək jədə çəvə, amasa sual jəyinti idi, vəl inşəallah. Canlizgiyar, İbrin ailə yar, İbrin xizanar, bara bur, kəsib bur ya, imkanı vəçi bur ya, ayalar var bur ya, İbri çınəqil qonu qaz, madlı huzuza, zəncənlik əldə, rikal xoq, sadni apisan dan və İbrin nümrə yajıda, da, komentariya dəni, xizanrini dolar, nümrə yar zikrib liyatdı zəyin inşallah sadladı əğəmiru şixmir qabilən xo kisa şəhər ya sə ruşova hesab nümrə qatını qiradıl qədladı cəfər rusla məvulan xo kisar alə kirədəmə uzva baba qədla qrup əlil ya xəstə ya əlaqə nümrəni kəni var inşallah Qurbanu ilmin ilmər axı, kisar, əlaqə nümrəni kənova. Kəlbiyyü Murad Məhməd Ziyad axı, Çibir Xürəyya. Nurmətv Çoban Razid Din axı, Çibir Xürəyya.
اقتصاد يشوى قداوة تود يشوى خستا روشوى بودا يال إن شاء الله مقاقا رجير واليا دز كمك جدا توا وردوا بزيت قسان طرش الحق نمران كانوا خير بي ومالك سامي كان خوا تشبير خلويا تصير قد و ود يشوى خير و و تصير يشوى وخوا الحق نمران كانوا إن شاء الله بيوردي يورافيك نون محمد خوا İman çipirlaya, idazni çölü çölgücüva vaxava, alaqan ümranı kanıva, ilal. Kürəbəyu mayil kamran axı, urva xürəyə, da miyit xtala, buba diz pisxanıva, filiç kanıva buba, inşallah idazni kümək köməkdə da, Allah kümək kuray, Allah da buraya şəhidir rəhmət ray, Allah da buraya şəhidir cənnət qismət ray. Əli Murdanı cümart şeyh rəhim axı, iman urva xürəyə, qalma alımatını kanıva. الاسكارو وادم اقبا بادن يخوا ايمان اورو خوريا يونسو امري زاوران خو اني خوريا دس حساب نمران و زنگ نچوزوز يرغا و بلواني بريود جد پول امام علي سرف مراد حسيلان خو ايمان اني خوريا لاقا نمران و زنگ خبار اخجان اني غويار زمان و سنان قاهران خو چیلگیری دان امران و زن خبریخ هیچ وضعیت وضعیت که خبریخ چیلگیر ویار اسماعیل و اورخان قدیم آخو حساب نمران و زن خبریخ علی مراد و اورخان رمان آخو گور ببادی نمر کنوا ود ود یشوا ما و خوا تدب کلیک زوا بریز علاقه نمران و زوا خنجال و امید رادیفان خو هیل خلیا حساب نمران و زداس علاقه نمرانی کنوا زاین خبر یخ چان خلیویار ادم وضعیت که خبر قنده کند چون زربیف اشورالی سفر آن خو خراب دایا در نمره زد خشش نوش نکنوش محمد و مراد عزیز الله دین خو امام قل خریا کلیک ادم وضعیت نقصانتوش کد تو این فرماتی دیکا تلفن نمره آواز کنوا حسین و کریم ترلان خو پیرال خریا ودی سوا روشوا قیس و خوا نمره علاقه نمره کنوا İnşallah zəyin xəbər yaxçan piriviyar zonu piralaya. İdiz köməkini qanazın istixadəyiz. İmaz usnif yoldaşkan vaz o. Allah da rəhmət rəd kərim vaz. Allah da o cənnət nəsib rəy. İbrahimov Tofiq Poladanxo Düzdahir xəstə istixava həsəb nümrə kanıva qalur nüçöz əlaqə nümrəni vaz va zəyin xəbər yaxçan Düzdahir viyar. Həmzəyi Turaj Soliddina xo hilo badaya زاین خبریخ علاقه نمران کنوا نفتالیو ایلیاس گلوغان خوا بدیر قلدایا علاقه نمران کنوا انشاءالله قزمیت و رسول کمال الدین خوا قیا کنتیا علاقه نمران وزوا احمد و ترال عزت الله الدین خوا جوغ پلاس دایا دزنی کمکش دادا علاقه نمران کنوا آغا علی دین خوا شیرین و ویسال نوروزان خوا Ləyər qışlaqdaya qolni yarımçıq, yəni səpa çəkinəmə, səpa çəkinəmiş qol vəziyyət qısan toşu birini əlaqə xücudu çəva qart nümranı kanıva qrandıl əlaqə nümranı telefon nümranı kanıva Pirvələdə famil Teyfuran xo kirədə məqzuva Şıxəliyev Ənvər Vadima xo xürəl خوریا صرد یشوا وخوا قنقود یشوا خسته وخنوا دان مرانی کنوا زن خبر یختیان لزگیار نور احمد و رامین معرفان خو نجف خوریا بود یالوا ود سوا روشوا حساب نمران کنوا چپی علاقه نمرانی کنوا پیر سعید و ایل نور نصیران خو وران خوریا سا روشوا علاقه نمران کنوا بلدی و رامیل رسلان خو کهنه خودات علاقه نمرا اراز و اکرام الدین قدرتان خو اروا خلیا تلفون نمران کنوا الله تو قرآن لوز کشهید رکا الله ترکه لقل قینا بریز لوزوا ابرز قینا دلهمی لوزو ابر لوزا الله تیپتا روزی گزوزا بریز هنچ کن لوزا شهیدار قینا برتوش هاچ کن هنگاف مشهوره شهیدلر ölmezdi. جی قطعه دا قنوادی بور ابر آن دنیا دوادیا نو الله قطعه دا بور قنواش ابریز روزی گذوا هاچ کو شهید گاف ابریز روزیار ها سیراز فین سدین ابریز الله تین روزیار بولی انشالله هکوزوا
Şahid cəz oruz deyiriz. Naz kümək iz qanaz da kümək rəy abrin ailələr də biz xizan rəy abrin xizan dəz kümək rəy çitin ilə va burva para bur kəsib buraya abrçına abriz abrin gil qunu qanaz çına abrin xizan rəy abr xizan rəy gil qunu cəhi savabya Allah tərqil Allah sizə görə qunu qanaz çına abriz kümək nə qanaz va savab qunu pətəka masa niyətar masa fikir arxanı qanaz çaz ki zadız kümək zo ki qonşu idi, lorakiyan idi, vişmanatkan va idi para pulqan, para köməkni va insanlar üzgür, mən insanlar tərif aralıq huz an niyyətdir və an fikir üçünə köməkni qanadışı bir üçünə bir xizanırız. Bir xizanır sən niyyətdir köməkni qanadışı üçünə sabab qonubdaka dolga Allah tiz görə silahat abul Allah tiz qil qəyni va insan arıya bir cil xoyunubdaka qəyni va əskər arasal dat arıya inşallah şəhid arıya hadi ha niyyət deyib, çünə biriz köməkini qanazı var. Biriz ha niyyət deyib, kümək duğula haq fidə. Zəhmət ağır haq fidə. Kilik mir, vad manat, cıd manat, qad manat, imil xunuz kimi gəmi, har deyib ki, jədin, har deyib ki, Allah din, biriz köməkini qanazı var. Allah din, vəl köməkini qanazı var. Demir luhu mir, vad manat, ilə ha, söz mümkün ya, hittin fikir arqayın, vad manat, bu şəki, cəmaəti qan para və hezə bunu qaldı bitmin ismi abu şeytan və vəsvəsə yar ya jo jedin vod mat nəcəvə və qora kümək ha ya da qonşu da qonşu yar da xürün yar da qot xana vursa da qot xana pulor qotna çabriz produktça qaçu qan ya çipi pul çaki çipi qan çə qaçu di vol səs var va insas var kümək na vsə hadlamadır qaldını qan içinə bu daimi Çünə biriz köməkini qanaza bir ailəriz, bir ayalar çəxici daldı, biriz köməkini qanaza canı biz giyar. Allah de verir şəhidiriz, rəhmət rəy. Allah de bir xizəniriz, sabur qıray. Allah de biriz cənnət nəsibə aray. Qeynva musulmanırız, şəhidiriz. İmhar səqəs tezini qismət cəzatır, ikdin şəhid xun. Axuzu qunu qanaza çəzəyim, məsələ yar. Allah kümək uğray, uğurdə, zəvurdən durar, lahana. Azad çiz var bu. İm sədaqat kerim odi madluhuz zahada çağurnu var bu. Hani sifeni var ama para çıkar sifeni var. Hem bir nömer ayar kana çağurnu qeydni var. Allah vurdular zikuray. Allah paya in video paya kuray. Har çipin xirin him qeyni ve taha birini nömer ayar bu. Çiriz var. Kümək rin qansı sədə, sənə qil qunu qansı va, sənə sədən qil qunu da sədə kümək də valla, bərəkət necə deyiş, mihriban necə deyiş, Allah de bərəkət qaxçı da, can ləzgər, haqq qafariz, haqq aburiyiz, emir, sə şey qunu qansı va, yəni xalqı deyiz, juan xalq deyiz, sə kümək nə qansı va, qil qunu qansı va, cəxi savab ya, yəni fürsət ya, tika istifadə ya, cəxi savab ya, can ləzgər, can kiç əlviyar, Allah cələ vurdular zikuray. İçinə sadan ərik alalı uzatır şəhidar. Həmçədə ərik aravadin şəhidar. Sağ ray ləzgiyar. Çünki vuru çıka çıkara salamat kuray. Ya Allah. Sağ ray.